Dördüncü fəsil. İsa müqəddəs ruhla dolu İordandan qayıtdı və ruh tərəfindən səhraya aparıldı. O 40 gün iblis tərəfindən imtahan olundu. Bu günlərdə bir şey yemədi və o günlər keçdikdən sonra axırda açdı. İblis ona dedi: "Əgər sən Allahın oğlusansa, əmret ki, bu daş çörəyə dönsün." İsa ona cavabında dedi: "Yazılıb ki, insan yalnız çörəklə yaşamaz, lakin Allahın hər sözü ilə yaşar." Və iblis onu çox yüksək bir dağın başına çıxararaq, bir an içində dünyanın bütün ölkələrini ona göstərdi. Və iblis ona dedi: "Bütün bu ölkələr üzərində hakimiyyəti və onların şan şöhrətini sənə verəcəyəm. Çünki bu mənə verilmişdir və mən kimə istəsəm ona verirəm. Beləliklə, əgər sən mənə səcdə etsən, bunların hamısı sənin olacaqdır." İsa cavabında ona dedi: "Rədd ol şeytan, çünki yazılıb, Allahın olan Rəbbə səcdə qıl və yalnız ona qulluq et." İblis onu Yerusəlimə gətirdi və məbədin qülləsinə qoydu. "Əgər sən Allahın oğlusansa, özünü buradan aşağı at. Çünki yazılmışdır, o sənin haqqında öz mələklərinə əmr edəcək ki, səni hifz etsinlər və ayağın bir daşa ilişməsin deyə səni əlləri üzərində aparacaqlar." İsa cavabında ona dedi: "Eyilib Allahın olan Rəbbi sınama." İblis hər imtihanı bitirdikdən sonra bir müddətə ondan ayrıldı. İsa müqəddəs ruhun qüvvəti ilə Qalileyaya qayıtdı. Onun xəbəri bütün ətraf vilayətlərə yayıldı. O hamı tərəfindən məth edilərək onların sinagoglarında təlim verirdi. Tərbiyə almış olduğu Nazaretə gəldi. Öz adəti üzrə şənbə günü sinagoga girdi və oxumaq üçün ayağa qalxdı. Ona Yeşaya peyğəmbərin kitabı verildi. Kitabı açıb bu sözlər yazılmış yeri tapdı: "Rəbbin ruhu üzərimdədir. Çünki yoxsullara müjdəni bildirmək üçün o məni məhs etdi və göndərdi ki, qəlbi sınıq olanlara şəfa verim, əsirlərə hürr olacaqlarını, körlərə gözlərinin açılacağını təbliğ eləyim, əzilənləri azad eləyim, Rəbbin lütf ilini elan eləyim." Kitabı bağladı və xidmətçiyə verib oturdu. Sinagogdakıların hamısının gözü ona tikilmişdi. İsa onlara söyləməyə başladı: "Eşitdiyiniz bu yazı bu gün icra edildi." Hamı da onun haqqında yaxşı sözlər söyləyir. Onun ağzından çıxan lətif kəlamlara heyran olur və "Bu Yusufun oğlu deyilmi?" deyirdi. İsa onlara dedi: "Əlbəttə siz mənə, ey həkim, öz-özünü sağalt məsəlini söyləyəcəksiniz və Kifernahumda vaqi olduğunu eşitdiyimiz şeyləri burada, öz məmləkətində də et deyəcəksiniz." Və əlavə etdi: "Sizə doğrusunu deyirəm, heç bir peyğəmbər öz məmləkətində qəbul olunmur. Həqiqəti sizə deyirəm ki, İlyasın günlərində İsraildə bir çox dul qadın var idi. Səma 3 il 6 ay qapandığı və bütün ölkədə dəhşətli qıtlıq olduğu vaxt, İlyas onlardan heç birinin yanına göndərilmədi. Yalnız Saydadakı Sarafat şəhərində olan bir dul qadının yanına göndərildi. Və Elişə peyğəmbərin zamanında İsraildə bir çox cüzamlı vardı. Yalnız Suriyalı Namandan başqa onlardan heç biri saflaşdırılmadı." Sinagogdakıların hamısı bunları eşidib qəzəbləndi və qalxıb İsanı şəhərdən qovdular. Onu üzərində onların şəhəri salınmış dağın başına apardılar ki, aşağı atsınlar. Amma İsa onların arasından keçib getdi. Qalileyanın şəhəri olan Kifernahuma gəldi və şənbə günlərində onlara təlim edirdi. Onun təliminə təəccüblənirdilər, çünki onun kəlamında hakimiyyət var idi. Sinagogda
murdar cin ruhlu bir adam var idi və o yüksək səslə bağırdı. Əl çək bizdən! Sən bizdən nə istəyirsən, ey Nazaretliysa! Bizi həlak etməyə mi gəldin? Sənin kim olduğunu bilirəm, Allahın müqəddəsisən! Lakin İsa cinə qadağan edib dedi, Sus, o adamdan çıx! Və cin adamı sinagogun ortasında yerə yıxıb, heç bir zərər vermədən ondan çıxdı. Hamını heyrət bürüdü və Bu nə deməkdir? O murdar ruhlara qudrət və hakimiyyətlə əmr edir, onlar da çıxırlar. Deyə öz aralarında danışırdılar. Onun haqqındakı xəbər bütün ətraf vilayətlərin hər yerinə yayıldı. İsa sinagogdan çıxıb Şimonun evinə gəldi. Şimonun qaynanası isə şiddətli qızdırma içində idi. İsa'ya qadın üçün yalvardılar. İsa ona yaxınlaşıb qızdırmaya qadağan etdi. Qızdırma qadını buraxdı. Qadın o anda ayağa qalxıb onlara xidmət etməyə başladı. Günəş batanda isə hamı müxtəlif xəstəliklərə tutulmuş xəstələrini onun yanına gətirdi. O isə əllərini onların hər birinin üzərinə qoyaraq onları sağaldırdı. Bir çoxlarından isə cinlər Sən Allahın oğlusan! Deyə bağıraraq çıxırdılar. O isə onlara qadağan edir, danışmağa icazə vermirdi. Çünki onun Məsih olduğunu bilirdilər. Səhər açıldıqda isə İsa çıxıb tənha bir yerə getdi. Xalq onu axtardı və yanına gəlib onları tərk etməsin deyə onu saxlamaq istədilər. Lakin İsa onlara dedi, Allah səltənətinin müjdəsini mən digər şəhərlərə də yaymalıyam. Çünki mən bunun üçün göndərilmişəm. Və Qalileya sinagoglarında təbliğə davam etdi.